Dabalinin Ağtəhlə kənd sakinləri avtomobil yolunu bağlayaraq etiraz aksiyası keçirir. Onlar yaxınlıqda yerləşən akkumulyator sefi və pirit istehsalı ilə məşğul olan zavoddan şikayətçidirlər. Kənd sakinlərinin sözlərinə əsasən, bu seflərdən havaya qalxan zəhərli hissəciklər onların ciyərlərinə dolur və bu hava ilə nəfəs almaq qeyri-mümkündür. Aksiya iştirakçıları dəfələrlə aidiyyəti qurumlara müraciət etdiklərini bildirsələr də, onların şikayəti cavabsız qalıb. Kənd cəmatının sözlərinə əsasən, bu sexlər bağlanılmayınca onların etiraz aksiyaları təkrarlanacaq. Problemimiz olur ki, bura bağlatmaqdır. Babamın özü 7 ay burada işləri, xəstəlik tapdı, indirə balinsararı. Perlikdən olub ciyarın biri yoxdur, demək olar ki, doktor söz vermir. Yəni, el yığılıb üçün bura bağladaq, akkumulyator sexri gənə bizə zərər verir. Perlitdir, gənə zərər verir.